Türkiyədə zəlzələ nəticəsində 4 azərbaycanlı həlak olub. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, bugünədək 4 nəfər Azərbaycan vətəndaşının 1980-ci il təvəllüdlü Binyatova Nailə Aydın qızı, 1973-cü il təvəllüdlü Məmmədova Rəna Xudaverdi qızı, 1975-ci il təvəllüdlü Məmmədova Sevinç Eldar qızı və 1976-cı il təvəllüdlü Karlı Leyla Vahid qızının vəfatı barədə məlumat mövcuddur. Həmin şəxslərin yaxınları ilə əlaqə saxlanılıb. Karlı Leyla Vahid qızının cənazəsi ailəsi tərəfindən Türkiyədə dəfn ediləcək. Digər 3 nəfərin cənazəsinin Azərbaycana gətirilməsi istiqamətində müvafiq tədbirlər görülür.